Əslində qalsa ermənilər öz tarixlərini yaxşı bilsəydilər, Fransanın bu yalançı vədlərinə heç vaxt inanmazdılar. Ancaq Azərbaycan prezidenti bu vaxtda bu yaxınlarda yaxşı demişdi ki, onlar bir miflər yaradıblar, heç tarix də demək olmaz. O, real tarix deyil, o miflərə inanıb miflərin dalınca gedirlər. Elə Fransa Ermənistan münasibətlərinə də dair tarixi çox maraqlı faktlar var. Təqribən 100 il bundan əvvəl Türkiyə 1-ci Dünya müharibəsində məğlub olandan sonra və Türkiyə ərazisini demək olar ki, Antanta işğal edəndən sonra ermənilər sıx yaşadığı ərazilərdə, Kilikiyada və başqa yerlərdə demək olar ki, Fransaya mandat verildi Antanta tərəfindən. Fransa dövləti o ərazilərə nəzarət edirdi. Və qarşıda bir məqsəd də qoyulmuşdur üçün orada erməni dövləti yaradılsın. Rəsmi mandat bundan ibarət idi. Orada böyük bir Ermənistan dövləti yaradılmalı idi. Amma sonra proseslər çox maraqlı inkişaf elədi. Həmin bölgəyə gələn Fransanın deməli, mülki administrasiyasının rəhbəri General Bremont yerdə vəziyyəti öyrənəndən sonra Parisə mərzə eləyir ki, bilirsiniz, biz buranı işğal altında saxlaya bilməyəcəyik. Türkiyə böyük dövlətdir. İndi Türkiyə ordusu Kemal Atatürk'ün rəhbərliyi altında böyük bir hərəkət yaradıb. Biz buranı işğalda saxlamaq üçün bizə bəlkə 100 min əsgər lazımdır. Fransanın belə imkanı varmı? İndi bax bura ermənilərə görə 100 min əsgər bura göndərsin. Ona görə də Parisdə mövqelər başladı dəyişməyə və Paris qərara gəldi ki, yeni Türk hökumətindən, Atatürk hökumətindən gizli danışıqlara başlasın. Ona görə ki, hələ heç bir Avropa ölkəsi Atatürk dövlətini tanımırdı və onunla heç bir əlaqə qurmurdu. Birinci bu gizli danışıqlara Fransa başladı. Və həmin dövrdə bundan xəbəri olmayan erməni deməli, təşkilatları gəlib həmin o General Bremona bir bəyanat təqdim etdilər ki, erməni təşkilatları artıq bəyan edirlər ki, burada erməni dövləti yaradılır və Fransanın protektoratı altında, Fransanın himayədarlığı altında yeni erməni dövləti. Həmin bəyanatla tanış olandan sonra Bremont dedi ki, mən bunu Parisə göndərərəm, onlar da buna baxsınlar. Ancaq ermənilər yenə də başa düşmədilər ki, burada vəziyyət tamamilə fərqlidir. Və səhərsi gün getdilər Adana valisinin binasını tutdular və bəyan etdilər ki, artıq burada erməni hökuməti yerləşəcək, artıq dövlətimiz elan olunub. Məhz onda Bremont həmin binaya zəng elədi, erməniləri telefona çağırdı və dedi ki, komediyanı qutarın, dağılışın. Ermənilər yenə də etiraz elədilər. Dedilər, yox, biz bəyanat vermişik, biz dövlət yaradırıq, sizin də mandatınızda var idi bu prosesə dəstək. Bremont 10 fransız əsgərini götürüb, getdi o erməniləri oradan qovdu və çıxartdı. Ondan sonra bəlli oldu ki, Fransa artıq yeni Türk hökumətindən danışıqlar aparır və diplomatiya tarixində çox məşhur olan Ankara sazişi meydana gəldi. Türkiyə ilə Fransa arasında. Bu sazişlə Fransa ilk Avropa ölkəsi olduğu üçün Atatürk'ün hökumətini dəstəklədi və tanıdı. Sevr müqaviləsini sildi tarixdən üçün onun yerinə başqa müqavilə olmalıdır. Türkiyənin ərazi bütövlüyünü tanıdı. Və ermənilərə də, başqa orada yaşayan millətlərə də hamısına bəyan olundu üçün Türk dövləti sizin qayğınıza qalacaq, siz Türk dövlətini tanımalısınız, Türk bayrağına, Türk konstitusiyasına tabi olmalısınız. Ermənilər bundan şok vəziyyətinə düşdülər. Hətta bir çox Avropa ölkələri də bu şok vəziyyətdə idi. Böyük Britaniya Fransa etiraz elədi ki, siz nə edirsiniz, siz Atatürk hökumətini tanıyırsınız, bu ilk belə bir addımdır, heç bir Avropa ölkəsi onları tanımır. Hətta dedilər ki, bu xəyanətdir Antantaya. Bundan sonra nə Antanta koalisiyası olacaq, nə Sevr müqaviləsi qüvvədə qalacaq və Fransa buna baxmayaraq Türkiyə ilə münasibətlərini daha da gücləndirdi. Yeni Lazanla müqaviləsini hazırladılar və orada da Fransa ilə Türkiyənin mövqeyi bir-birinə çox yaxın idi və yeni Türkiyəni artıq Avropa tanımalı oldu məhz Fransanın hərəkətlərindən sonra. Böyük Mustafa Kemal Atatürk Türkiyə Millət Məclisində xüsusi bəyanatla çıxış elədi və qeyd elədi ki, Fransa ilə müqavilə ilk Avropa ölkəsindən müqavilədir ki, onlar bizi tanıyırlar, onlar bizim şərtlərimizi qəbul edirlər. Ona görə də Fransa-Türk arasında imzalanmış bu müqavilənin çox böyük əhəmiyyəti var. Təqribən 100 il bundan əvvəl
Fransa əvvəlcə mandat götürdü üçün mən erməni dövləti yaradacağım Türkiyənin ərazisində. Ondan sonrasa Türkiyənin yeni hökumətindən, Atatürk hökumətindən razılığa gəldi, müqavilə imzaladı və bəyan etdi ki, mən bu yeni dövləti tanıyıram, onun ərazi bütövlüyünü tanıyıram. Ermənilər isə istəyirlər qalsınlar burada Türk dövlətinin tərkibində və qəbul eləsinlər Türk qanununu və Türk bayrağını ya da istəmirlərsə başqa ölkələrə köçə bilərlər. Onda ermənilər etirazlara başladılar və Fransadan çoxlu şikayət məktubları gedirdi. Hətta ermənilər dedilər ki, bizi atıb getməyin, imkan verin, biz də sizlə, sizin gəmilərinizə minək, bizi də Avropaya aparın. Amma Fransa dedi ki, bizim gəmilərdə yer yoxdur. Siz bizdən şikayət edirsiniz ABŞ-a, Böyük Britaniyaya. Onlardan gəmi istəyin ya da piyada gedin Suriya tərəfə, orada yenə özünüzə vətən axtarın. Yəni, bu hadisələr real olan hadisələrdir. Bu, erməni sənədlərində də var. Onlar öz tarixlərini öyrənmək istəmirlər və öz tarixlərindən də ibrət dərsi götürmək istəmirlər. Əgər tarixlərini yaxşı bilsəydilər, almasaydılar, indi onlar Macron kimi siyasətçilərin boş vədlərinə inanıb onların arxasınca getməzdilər.